Ay maşallah. Sabah kişi. Əhsən sabah. Ay maşallah. Ələrlə mənə köpüla. Özü qorxma. Gücün var sənə. Sən çıxa biləcəksən. Səqil ol. Allahdan çox istə. Ay maşallah. Əhsən. Əhsən idik. Əlan çoğla. Maşallah olsun. Ayaqları kimi edir. Biləsin cavab. Ayaqlarına tekrarlayın. Səqil ol. Tələsmə. Biraz da çıxıcam. Biraz da, biraz da. Qorxma, qorxma, səbir ol. Bir bağlıca da. Güzel, bir bağlıca da. Güzel qollarla, əhsən. Hə, yə!